rayon polis şöbəsinin Sarısu polis bölməsinin əməkdaşları inzibati ərazilərində, xüsusilə turizm zonalarında məşət tullantılarının turlardan kənar yerlərə atılması, sənaye və məşət tullantılarının qalaqlanması, su obyektlərinin çirklənməsi və zibillənməsi hallarının qarşısına alınması məqsədilə mütəmadi tədbirlər həyata keçirir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional Qrupundan inform xəbər tədiyə verilən məlumata görə, keçirilən sonuncu belə monitoring zamanı rayon ərazisində fəaliyyət göstərən 12 EYŞ obyektinin ərazisində məşət tullantılarının qalaqlanması və təyin olunmayan yerdə toplanması faktları aşkar olunur. Ərazi təmizləndikdən sonra obyektlərin icarədarları ilə prosesli söhbət aparılıb və barələrində İnzibati Xətalar Məcəlləsinin 266.3 maddəsi ilə protokol tərtib olunaraq məsələdə cəlb olunub. Bu istiqamətdə tədbirlər devam etdirilir.